Salam müəllimlər, xoş gördük hər birinizi. Bizim izahımız söz verdiyimiz kimi bugün təşkil olunmuş ödənişsiz təlimimizin mövzusu olan standart haqqında olacaq. Düzdür, əvvəlcə izah olaraq inteqrasiyanın izahını qeyd etmişdik və inteqrasiyada üfüqi və şaquli inteqrasiyanın standartlarla əlaqələndirilməsi, standarta uyğun şaquli yoxsa üfüqi inteqrasiyanın müəyyənləşdirilməsi haqqında izahımızda qeyd olunmuşdu. Bir çox müəllim üzrlü səbəblərdən qoşula bilmədi və həmin müəllimlərin istəyi, xahişi nəzərə alınaraq izah sizlərlə paylaşılacaq. Əvvəlcə üfüqi və şaquli inteqrasiyada standartın əlaqələndirilməsi, müəyyənləşdirilməsini öyrənmək üçün mütləq şəkildə biz elə standartın özünü bilməliyik. Əvvəlcə standartı bilməli, standartın mahiyyətini anlamalı, daha sonra onun üfüqü yoxsa şaquli olmağını asanlıqla müəyyənləşdirməyi bacararaq. Ona görə standartı bilmək üçün biz birbaşa öyrənməliyik nəyi? Qeyd olunan 4 inkişaf sahəsini. Bəli, bizim standartlarımız elə mahiyyət etibarilə bizim inkişaf sahələrimizlə bağlıdır. Neçə inkişaf sahəmiz var? 4 inkişaf sahəmiz var. Qısa olaraq xatırlayırıq hansılar idi. 1. Fiziki inkişaf, sağlamlıq və təhlükəsizlik. 2. İdraki inkişaf. 3. Estetik və yaradıcı inkişaf. 4. Sosial-emosional inkişaf sahəsi. Və belə bir sual ortaya çıxır ki, biz inkişaf sahələrini ardıcıl olaraq bilməliyik mi? Bəli, ardıcıl olaraq bilməlisiniz və ardıcıl olaraq rəqəmlərinə uyğun yadınızda saxlamalısınız. Əlbəttə ki, çünki standartlarımız birbaşa bizim inkişaf sahələrimizlə bağlıdır. Biz avtomatik bilməliyik, ikinci inkişaf sahəmiz nədir? İdraki inkişafdır. Mən onu qarışıq yadımda saxlayıramsa, ikinci inkişaf sahəsini sosial-emosional inkişaf sahəsi adlandırıramsa, artıq standartın öyrənilməsi problemdir. Standartın öyrənilməsi mümkün olan bir şey deyil. Ona görə standartı biz öyrənmək istəyiriksə, birinci şərtimiz odur ki, inkişaf sahələrini ardıcıl şəkildə sıralamayla bilməliyik. Birinci inkişaf sahəmiz fiziki inkişaf, sağlamlıq və təhlükəsizlik. İkinci inkişaf sahəmiz idraki inkişaf. Üçüncü inkişaf sahəmiz estetik və yaradıcı inkişaf. Dördüncü inkişaf sahəmiz sosial-emosional inkişaf sahəsidir. Və bu inkişaf sahələri hər birin özündə, bu inkişaf sahələri hər biri özündə əsas standartları cəmləşdirir. Bəzən yanlışlıqla müəllimlər fikirləşir, fiziki inkişaf, sağlamlıq və təhlükəsizlik 3 yerə bölünür, fiziki inkişaf və sağlamlığın 3 növü var. Xeyr, bu belə deyil müəllimlər. Fiziki inkişaf, sağlamlıq və təhlükəsizlik inkişaf sahəsi özündə 3 əsas standartı birləşdirir. Özündə 3 əsas standarta aid olan bacarıqları birləşdirir. Söhbət birinci inkişaf sahəsindən gedir. Ona görə bizim standartımız elə 1 ilə başlayacaq. 1.1 birinci əsas standartımızdır. 1.2 yəni birinci inkişaf sahəmizin ikinci əsas standartıdır. 1.3 birinci inkişaf sahəmizin üçüncü əsas standartıdır. Və biz bunları da bəli yadımızda saxlamalı, bilməli və mahiyyətini başa düşməliyik. Heç vaxt nəyisə öyrənən zaman quru-quru əzbərçiliyə əsaslanmayın. Əzbərçilik heç də o deyil ki, hansısa mövzunu bilirsiniz, öyrənmişsiniz, xeyr. Hansısa bir mövzunu öyrənən zaman onun mahiyyətini başa düşməyə çalışın. 1.1 qeyd etdik. Fiziki hərəkətləri yerinə yetirir. Çox yaxşı. Bəs bunun tərkib hissəsi nədir? Söhbət nədən gedir? Söhbət fiziki hərəkətlərdən gedir. Bəli, ən sadəsi qalxıb oturmaqdan ya da ki, hətta uşağın iməkləməsi, uşağın yeriməsi, uşağın sərbəst yeriməsi ən sadə hərəkətlərdən başlayır və bu özünü sadədən mürəkkəbə doğru təkmilləşdirir. Hətta uşağın qaçmağı, tullanmağı, hoppanmağı, bəli, müəyyən meyarlar əsasında, qoyulmuş meyarlar əsasında fiziki hərəkətlərin yerinə yetirilməsi, qeyd olunmuş məsafə üzrə irəliyə hoppanmaq və s. və s. Yəni, biz bu standartı genişləndirməyi bacarmalıyıq. Yəni, biz bunu genişləndirməliyik. Biz bunun mahiyyətini başa düşməliyik və yadımızda saxlamalıyıq ki, 1.1 nədir? Fiziki hərəkətləri yerinə yetirir. Bəs bizim ikinci əsas standartımız nədir? 1.2 masa arxasında davranışını ümumi qaydalara əsasən tənzimləyir və gigiyena qaydalarına əməl edir. Bəli, bunun da mahiyyətini bilməliyik ki, artıq söhbət
Uşağın şəxsi gigiyenasından, şəxsi gigiyena əşyalarını tanımasından, öz əşyalarından istifadə etməsindən gedir. Öz darağı olsun, öz dəsmalı olsun, öz salfeti olsun və eyni zamanda masa arxasında ümumi qaydaları nümayiş etdirməyindən gedir. Yemək dəstərindən istifadə etmə qaydaları olsun, çəngəldən sərbəst istifadə etmə bacarığı olsun və s. Yəni biz bu standartı da genişləndirə bilərik. Bu standartın bacarıqlarını da biz genişləndirə bilərik. Amma mahiyyət olaraq biz bilməliyik ki, harda qarşımıza 1-2 ilə başlayan standart gəlirsə, söhbət nədən gedir? Masa arxasında davranışını ümumi qaydalara əsasən tənzimləməkdən və gigiyena qaydalarına əməl etməkdən gedir. Bu bizim birinci inkişaf sahəmizin ikinci əsas standartı idi. Və eyni ilə birinci inkişaf sahəmizin üçüncü əsas standartı təhlükəsizlik qaydalarına əməl edir. Və rəqəmlə qeyd etsək 1.3. Nəyə görə 1? Axı söhbət birinci inkişaf sahəsindən gedir. Onun üçüncü əsas standartından gedir. Ona görə 1.3 təhlükəsizlik qaydalarına əməl edir. Mahiyyətini açıqlasaq, uşağın elementar təhlükəsizlik qaydalarına riayət etməsidir, əməl etməsidir, qaynar əşyalara toxunmamaqdır, sobaya əl vurmamaqdır, kəsici, deşici alətlərin uşaqlar tərəfindən seçilməsidir, onun fərqləndirilməsidir, onlardan istifadə qaydalarının uşaqlara izah edilməsidir. Eyni zamanda fövqəladə hadisələr zamanı uşağın davranmağı, daşqın zamanı, yanğın zamanı, zəlzələ zamanı və s. uşağın təhlükəsizliyinin qorunması məqsədilə uşaqda formalaşdırılan bacarıqlar özünü əks etdirir. Hansı standartda? 1.3 standartında. Yəni birinci inkişaf sahəmizin üçüncü əsas standartında. Biz birinci inkişaf sahəsini ümumiləşdirsək, birinci inkişaf sahəmizin adı fiziki inkişaf, sağlamlıq və təhlükəsizlikdir. Və birinci inkişaf sahəsi özündə üç əsas standarta aid olan bacarıqları formalaşdırır. 1.1 fiziki hərəkətləri yerinə yetirir. 1.2 masa arxasında davranışını ümumi qaydalara əsasən tənzimləyir və gigiyena qaydalarına əməl edir və 1.3 təhlükəsizlik qaydalarına əməl edir. Bu bizim birinci inkişaf sahəmizdir. Keçid alırıq ikinci inkişaf sahəmizə və ikinci inkişaf sahəsindən danışırıqsa, əlbəttə rəqəm olaraq biz qeyd etməliyik nəyi? 2-ni və ikinci inkişaf sahəmiz də özlüyündə 3 əsas standarta aid olan bacarıqları nümayiş etdirir. 2.1, axı söhbət ikinci inkişaf sahəsindən gedir. 2.1, 2.2 və 2.3. 2.1 nədir? Əşya və hadisələr haqqında ilkin təsəvvürə malik olduğunu nümayiş etdirir. Yəni, uşağın əşyaları tanıması, onları adlandırması, fərqləndirməsi, əşyaların bir-birindən fərqinin müəyyənləşdirməsini bacarması, özü haqqında, ailəsi haqqında, vətəni haqqında məlumatlı olması, öz adını bilməsi, ailə üzvlərinin adını bilməsi, vətəni haqqında verilən sualları cavablandırması və s. və s. Bütün bunlar aiddir nəyə? 2.1 standartına. Bəs 2.2 standartına nələr aiddir? Ad olaraq nitqi dinləyib anlayır, rabitəli danışır və nitqitlərindən istifadə edir. Doğrudurmu? Bəs bura nələrə aiddir? Uşağın dinləyib anlamağı, suallara cavab verməsi və eyni zamanda uşağın sərbəst hekayə tərtib etməsi, nitq etiketlərindən istifadə etməsi, hansılardır nitq etiketləri? Bəli, xeyir, çox sağ olun, buyurun, minnətdaram, zəhmət olmasa, xahiş edirəm və s. və s. Nitq etiketləri idrakin inkişafa aiddir və axırda bir məqam var, bəzən mənimlər tərəfindən qarışdırılır, nitq etiketləri əlaqələndirilir ünsiyyətlə, axı ünsiyyət var müəllimə, axı nə üçün 4.1 olmasın? Ona görə müəllimlər 4.1 olmaz ki, nitq etiketləri uşaqdan idrak tələb edir. Nitq etiketlərini yerli yerində istifadə etmək bacarığı yalnız idraki formalaşmış, idrak bacarıqlarını özündə nümayiş etdirməyi bacaran uşaqlar həmin nitq etiketlərini də yerli yerində istifadə etməyi bacaracaq. Qısacası, nitq etiketləri bəli uşaqlardan idrak tələb edir ki, onu yerli yerində işlətməyi bacarsın. Ona görə nitq etiketləri aiddir hansı standartına? Hansı standarta, daha doğrusu 2.2 standartına, yəni idraki inkişaf sahəsinə.
Daha sonra Azərbaycan dilinə aid olan hərfdir, səsdir, cümlədir, sözdür, onların təyin olunmasıdır, seçilməsidir, hətta 4-5 cümlədən ibarət mətnin qurulmasıdır və s. Bunlar aiddir 2.2 standartına. Əsasən savad təliminə aid olan mövzuların bir çoxu bəlli 2.2 standartına aiddir. Bəs 2.3 nədir? Sadə riyazi əməliyyatların yerinə yetirilməsidir. Sadə riyazi əməliyyatlar ən sadəsi bir və çox anlayışlarıdır. Uşaqlarda bir çox anlayışlarının fərqləndirilməsi, uşaqlar üçün orta qrupda 3 dairəsi, böyük qrupda 5 dairəsi, məktəbə hazırlıq qrupunda 10 dairəsi və ona aid əməliyyatların yerinə yetirilməsidir. Əşyaların ölçüsü haqqında, forması haqqında, onların formasını, ölçüsünü, hündürlüyünü, enini, uzunluğunu seçə bilmək, fərqləndirə bilmək bacarığıdır. Həndəsi fiqurlardır, həndəsi fiqurlarının adlarını bilməsidir, fərqləndirməsidir və s. məkan anlayışlardır. Bütün bunlar aiddir 2.3 standartına. İdraki inkişaf sahəsini ümumiləşdirsək, ikinci inkişaf sahəmiz olan idraki inkişaf özündə 3 əsas standartı əks etdirir. 2.1 əşya və hadisələr haqqında ilkin təsəvvürə malik olduğunu nümayiş etdirir. 2.2 nitqi dinləyib anlayır, rabitəli danışır və nitq etiketlərindən istifadə edir. 2.3 sadə riyazi əməliyyatları yerinə yetirir. Və gəlir bizim üçüncü inkişaf sahəmiz. Və məlum məsələ, üçüncü inkişaf sahəsindən danışırıqsa, mütləq qeyd olunmalıdır. Hansı rəqəm? 3 rəqəmi. 3.1 və 3.2. Üçüncü inkişaf sahəmiz olan estetik və yaradıcı inkişaf özündə 2 əsas standartı əks etdirir. 2. Artıq 3.3 yoxdur. Qarşınıza çıxacaq test olaraq səhv verilmiş əsas standartı müəyyən edin. Olacaq nə? 3.3. 3.3 standartı qarşınıza çıxmayacaq. Əgər ki çıxırsa, deməli bu səhv standartdır. Var 3.1, var 3.2. 3.1 nədir? Sadə bədii yaradıcılıq bacarıqlarının nümayiş etdirilməsidir. Yəni, uşağın sadə təsəvvürləri çəkməsidir, uşağın əsas rənglərdən istifadə etmə bacarığıdır, hətta əsas rəngləri adlandırmasıdır, onu fərqləndirməsidir, rəng çalarlarını fərqləndirmək. Bir çox müəllim onu götürür idraki inkişaf. Axı orada fərqləndirmək var, axı orada idrak var, beyin fəaliyyəti var. Xeyr. Söhbət rəng çalarından gedirsə, bu uşağın yaradıcılığı da bədii yaradıcılığına köklənir və onun adlandırılması, fərqləndirilməsi aiddir 3.1 standartına, yəni bədii yaradıcılığa aiddir. Eyni zamanda musiqi alətləri. Bəli, musiqi duyumu uşaqlarda musiqi alətlərinin adlandırılması, fərqləndirilməsi vəsairə aiddir 3.1 standartına. Əlavə olaraq yapmadır, quraşdırmadır, konstruktor tikinti oyunlarından, modellərdən müxtəlif modellərin, formaların düzəldilməsidir. Sırf uşağın yaradıcılığına əsaslanır və aiddir 3.1 standartına. Və növbəti standartımız üçüncü inkişaf sahəmizin ikinci standartı. Ona görə biz qeyd edirik rəqəm olaraq 3.2 sadə əmək bacarıqlarının nümayiş etdirilməsidir. Və sadə əmək bacarıqları qarışdırılır elə 4.2 ilə, sosial-emosional inkişaf sahəsi ilə. Xeyr, harda qarışdırılır, ona da toxunaq əvvəlcə. Ümumilikdə sadə əmək bacarıqları həm fərdi şəkildə, həm kollektiv şəkildə uşağın əməkdə iştirakından gedir söhbət. Əmək bacarıqlarının yerinə yetirilməsindən gedir. Bu fərdi şəkildə də ola bilər, bu kollektiv şəklində, qrup şəklində də ola bilər. Söhbət əməkdən gedir, əmək tapşırıqlarının yerinə yetirilməsindən gedir. Əgər uşaq kollektiv əməkdə iştirak etmirsə, 3.2 standartının pozulmasıdır. Axı biz bunu necə 4.2 götürə bilərik? Söhbət əməkdən gedir. Nə zaman 4.2 olar? O zaman 4.2 olar ki, uşaq kollektivdə ünsiyyət bacarıqlarını nümayiş etdirmirsə, uşaq asosialdır, uşağın sosiallaşması yoxdursa, kollektiv əməkdən, kollektivlikdən daha doğrusu əmək yox, kollektiv zamanı uşağın sosiallaşması yoxdursa, fikrini ifadə etməsi yoxdursa, o zaman biz bunu 4.2 götürə bilərik. Yox, sadəcə kollektiv əməkdən, kollektiv şəklində hansısa bir tapşırığın yerinə yetirilməsindən ya da ki, kollektiv şəklində hansısa bir tapşırığın yerinə yetirilməməsindən söhbət gedirsə, deməli bizim
3.2 standartımızdaki sade emek bacarıklarını uşaq nümayiş etdirməyi bacarır ya da ki bacarmır. Söhbət əməkdən gedir. Estetik və yaradıcı inkişafı ümumiləşdirsək, estetik və yaradıcı inkişafda iki əsas standart özünü göstərir. 3.1 sadə bədii yaradıcılıq bacarıqlarını nümayiş etdirmək, 3.2 sadə əmək bacarıqlarını nümayiş etdirmək. 3.3 yoxdur. Var 3.1, var 3.2. Və bizim dördüncü inkişaf sahəmiz olan sosial-emosional inkişaf sahəsi. Sosial-emosional inkişaf sahəsi də özündə 3 əsas standartı əks etdirir. 4.1 ünsiyyət bacarıqlarını nümayiş etdirir. 4.2 sosial həyatla bağlı bilik bacarıq və vərdişləri özünə məxsus tərzdə nümayiş etdirir. 4.3 hörmət və dözüm, yəni tolerantlığın nümayiş etdirilməsidir. 4.1-i biz genişləndirsək, bura nələrə aiddir? Uşağın ünsiyyət qurmağıdır, ünsiyyət qurmağa cəhd etməsidir, ya da ki, ünsiyyət qurmağa elə cəhd etmir. Uşaq var ki, ümumiyyətlə ünsiyyət qurmaq istəmir. Hətta ünsiyyət qurmağa cəhd belə etmir. Və uşaqlarda ilkin ünsiyyət bacarıqlarının formalaşdırılması, nümayiş etdirilməsi, sadə ünsiyyət qaydalarına əməl edilməsi, əməkdaşlıq qurmaq bacarıqları, öz fikrini ifadə etmək bacarıqları, ünsiyyət qurmaq istəyi aiddir hansı standarta? 4.1 standartı, öz dilimizdən desək, uşağın danışmağı. Danışmağı və fikrini ifadə etməyi aiddir 4.1 standartına. Bəs 4.2 standartı nədir? Artıq sosial həyatla bağlı bilik və bacarıqların, vərdişlərin özünə məxsus tərzdə nümayiş etdirilməsidir. Uşağın birgə oyunda, kollektiv oyunda, belə deyək, qaydalara əməl etməsidir. Kollektivdə qaydalara əməl edirsə uşaq və qrupun bir üzvü kimi fəaliyyət göstərirsə, kollektivdə qrup daxili fəaliyyətdə özünün və yoldaşlarının hərəkətlərini müqayisə edirsə, qiymətləndirirsə, öz hərəkətlərini kollektivə uyğunlaşdırırsa, bəli, bu kollektiv olacaq bizim 4.2 standartımıza aid olan kollektiv. Çünki burada söhbət uşağın ünsiyyətindən, ünsiyyət qaydalarından, sosiallığından söhbət gedir və əsla qarışdırmaq olmaz kollektiv əməklə 3.2 standartından. 4.2-ni biz genişləndirsək, qeyd etdiyimiz kimi, bəli, problem həllində uşaq iştirak edir. Oyun hərəkətlərindən alınan nəticələrə sevinməsi, uşağın öz emosiyalarına reaksiya verməsi, oyun oynayarkən öz mimikasını, səs tonunu tənzimləməyi bacarması, bilgə oyunlarda iştirak etməsi və yaşıdlarının davranışını təqlid etməsi, arzu hissini, öz istəyini ifadə etməsi, öz hərəkətlərini dəyərləndirməsi, biz bunu genişləndirə bilərik. Yəni, bacarıqları biz qeyd etdikcə davamı gəlir. Bütün bunlar aiddir hansı standarta? 4.2 standartına. Və bizim sonuncu standartımız, dördüncü inkişaf sahəmizin sonuncu standartı nədir? Hörmət və dözüm nümayiş etdirir. Yəni, uşaq münasibətləri tənzimləməyi bacarır və tolerantlıq nümayiş etdirir. Tolerantlıq nədir? Dözümlülük nümayiş etdirir. Müxtəlif situasiyalarda uşaq dözümlülüyü nümayiş etdirməyi bacarırsa, məsəl üçün, məlum məsələ, az sayılı xalqlar çoxdur ölkəmizdə, düzdür mü? Və həmin xalqın bir nümayəndəsi uşaq gedibsə baxçaya, bu dil bilmir. Uşaq olsun ləzgi uşağı, uşaq olsun avar uşağı. Əgər bu uşaq dil bilmirsə, həmin uşağa qarşı dözümlülük nümayiş olunmalıdır və həmin uşağı biz əsla qrupdan kənarlaşdırmamalı və uşaqlarda həmin uşağa qarşı qeyri-adi münasibətlərin formalaşmasının qarşısı alınmalıdır. Uşaq ətrafdakılarla mehriban davranmağı bacarmalıdır. Bu 4.3 standartının tələbidir və bütün bunların nümayiş etdirilməsi, tələb olunan bacarıqların uşaqlarda formalaşması aiddir nəyə? 4.3 standartına, dilindən, ilgindən, cinsindən asılı olmayaraq, dərisindən, dərinin rəngindən asılı olmayaraq uşaqlar arasında ayrı seçkiliyin olmaması və uşaqlarda mehriban davranış qaydalarının formalaşdırılması və müxtəlif situasiyalarda dözümlülüyün nümayiş olunması aiddir 4.3 standartına. Dördüncü inkişaf sahəmiz olan sosial-emosional inkişaf sahəsi 3 əsas standartı özündə əks etdirdi. 4.1 ünsiyyət bacarıqlarını nümayiş etdirir, 4.2 sosial həyatla bağlı bilik bacarıq və vərdişləri özünə məxsus tərzdə nümayiş etdirir və 4.3 hörmət və dözümün nümayiş etdirilməsi, tolerantlığın nümayiş etdirilməsi. Və
Ve artık biz standartları öğrendikse, bir neçə sual qeyd etmişəm sizlər üçün. Artıq siz asanlıqla 3.2.4 sual işarəsi nədir? Bu standartı siz artıq bilməlisiniz. Ümid edirəm ki, artıq bu standart sizə tam şəkildə aydın oldu. Əgər bizim standartımız 3-lə başlayırsa, söhbət 3-cü inkişaf sahəmiz olan estetik və yaradıcı inkişaf sahəsindən gedir. Estetik və yaradıcı inkişaf sahəsinin ikinci əsas standartı sadə əmək bacarıqlarının nümayiş etdirilməsi. Orada qeyd olunan 4 müəllimlər mahiyyət etibarilə alt standartdır. Elə sizin tədris etdiyiniz məşğələdir və onu əzbər bilməyiniz lazım deyil. Onu əzbərləmək üçün hansı ki inkişaf sahələri üzrə verilmiş o cədvəli birə-bir əzbərləməlisiniz. O da lazımdır mı? Xeyr, lazım deyil. Sizə lazımdır 3.2, 4-ə qədər olan hissəni əzbər bilməyiniz. Şərtdir. 3.2 artıq siz uzun-uzadı deməməlisiniz. 3-cü inkişaf sahəmizin ikinci əsas standartı. Xeyr, qeyd etməlisiniz ki, birbaşa sadə əmək bacarıqlarını nümayiş etdirir. Ona aid olan bacarığın formalaşdırılması ya da ki 1.1.2. Mən ikiləri qeyd etmişəm ki, standartımız tam olsun. Çünki standartımız 3 rəqəmdən ibarətdir. Birinci məzmun xəttidir, ikinci əsas standartdır, 3 alt standartdır. Siz əsas standarta qədər olan hissəni əzbər bilməli və üçüncü qeyd olunan rəqəmin də alt standart olmağını bilməyiniz kifayətdir. Onun əzbərlənməsi lazımsız bir şeydir. 1.1.2 bizim standartımız 1 ilə başlayırsa, deməli, birinci inkişaf sahəmizin elə ikinci rəqəmimizdə, əsas standartımız da 1-dir. Birinci əsas standartı nə idi? Fiziki hərəkətlərin yerinə yetirilməsidir. 1.3 birinci inkişaf sahəmizin üçüncü əsas standartı təhlükəsizlik qaydalarına riayət etməkdir. 4.2 dördüncü inkişaf sahəmizin ikinci əsas standartı sosial həyatla bağlı bilik, bacarıq və vərdişlərə sahib olduğunu nümayiş etdirir. Özünə məxsus tərzdə nümayiş etdirir. Və 2.2.2 olacaq nə? İdraki inkişaf sahəmizin ikinci əsas standartı rabitəli danışır, nitqi dinləyib anlayır və nitq etiketlərindən istifadə edir. Və əsas məsələ gəldik inteqrasiyaya. İnteqrasiya, bilirik ki, qısaca qeyd etsək, inteqrasiya nə idi? Təlimin asanlaşdırılmasına xidmət edir və məzmun komponentlərinin əlaqələndirilməsidir. Eyni zamanda inteqrasiya uşaqların təfəkküründə dünyanın bütöv və bölünməz obrazının formalaşdırılmasıdır. Biz bunu tərif olaraq bildik və mahiyyətində başa düşürük, artıq açıqlamasını vermirəm və İnteqrasiya iki yerə bölünür. Bir şaquli inteqrasiya, iki üfüqi inteqrasiya. Üfüqi inteqrasiyanı qeyd etmişik, daha sonra şaqulini. Ona görə birinci deyək, üfüqi inteqrasiya nəyə deyilir? Eyni yaş qrupu üzrə, eyni inkişaf sahələrinə uyğun bacarıqların əlaqələndirilməsidir. Eyni inkişaf sahəsi deyirik və üfüqi inteqrasiyaya aid nümunə qeyd etmişəm standartla. 1.2.3-dür. Növbəti standartımız 1.3.4-dür. Diqqət yetiririk, hər iki standart 1 ilə başlayır. Deməli, hər iki standart, söhbət nədən gedir? Birinci inkişaf sahəmiz olan fiziki inkişafdan gedir. Fiziki inkişaf sağlamlıq və təhlükəsizlikdən gedir. Bu iki standarta aid olan bacarıqların əlaqələndirilməsi üfüqi inteqrasiyadır. Çünki söhbət eyni inkişaf sahəsindən gedir. Ya da ki, başqa bir misal. 3.1.4, 3.1.5. Hər ikisi 3 ilə başlayır. Söhbət 3-cü inkişaf sahəmiz olan estetik və yaradıcı inkişafdan gedir. Və eyni inkişaf sahəsinə, hətta əsas hər ikisi eyni inkişaf sahəsinin eyni əsas standartıdır. 3.1 sadə bədi yaradıcılıq bacarıqlarına aiddir. Eyni inkişaf sahəmizə aiddirsə, bu olacaq nə? Üfüqi inteqrasiya. Bu qədər asan. Artıq ola bilər ki, bu qeyd olunan inteqrasiya, bu qeyd olunan standartlar bir-birinə uyğun olmayan bir şeylər olsun. Mən nümunə üçün qeyd etmişəm ki, yəni hər ikisi eyni standarta aid olan bacarığı biz əlaqələndirməyi bacarırıqsa, əlaqələndiririksə, bu olacaq nə? Üfüqi inteqrasiya. Əsasən bu, işdən müəllimlər çox yaxşı bilir. İcmalda qeyd olunur ki, verilmiş məşğələnin inteqrasiyası. Mən verilmiş məşğələnin birinci standartını çıxartmalı, ona uyğun, həmin məşğələnin məzmununa uyğun mən inteqrasiya etməliyəm. Əgər mənim etdiyim inteqrasiya 3.1
1.4 ile 3.1.5 isə deməli mənim inteqrasiyam nədir? Üfüqi inteqrasiyamdır. Bəs nə zaman şaquli inteqrasiya olacaq? Əvvəlcə şaquli inteqrasiyanı qeyd edək. Şaquli inteqrasiya özü nədir? Qeyd etmişdik ki, inkişaf sahələri, baxın, larlər və yaş qrupları, larlər cəm şəkilçisi varsa, söhbət 2 inkişaf sahəsindən və 2 yaş qrupundan gedir. İnkişaf sahələri və yaş qrupları üzrə bacarıqların əlaqələndirilməsi, bacarıqların sistemliliyi, ardıcıllığı adlanır üfüqi inteqrasiya. Və üfüqi inteqrasiyada inkişaf sahələri deyiriksə, söhbət 2 inkişaf sahəsindən, ya da ki, 2 yaş qrupundan gedir. Standart qeyd etmişəm, 2.3.5 və 4.1.3 standartı. Hansı inteqrasiya olacaq? 2.3 standartına baxaq. Söhbət 2-ci inkişaf sahəmizin 3-cü əsas standartından gedir. İdraki inkişafdan gedir söhbət. Çox əsas standart deyib fikrinizi yaymayaq. Elə 2 ilə başlayırsa söhbət 2-ci inkişaf sahəmizdən gedir. Çox yaxşı. 4.1.3 artıq 4 ilə başlayırsa mənim standartım. Deməli söhbət 4-cü inkişaf sahəsindən gedir. Və mən idraki inkişaf sahəsi ilə sosial-emosional inkişaf sahəsini əlaqələndirirəmsə, iki müxtəlif inkişaf sahəsini əlaqələndirirəmsə, bu olacaq nə? Şaquli inteqrasiya. Ya da ki, başqa bir nümunə. 1.2.1 və 3.1.4 standartının əlaqələndirilməsi. 1 ilə başlayırsa mənim standartım. Söhbət hansı inkişaf sahəsindən gedir? Fiziki inkişaf, sağlamlıq və təhlükəsizlikdən gedir. Çox yaxşı. Mən bunu əlaqələndirirəmsə, 3-cü inkişaf sahəsi ilə, yəni üzr istəyirəm, estetik və yaradıcı inkişaf sahəsi ilə əlaqələndirirəmsə, deməli mən hansı standartı, hansı inteqrasiyanı reallaşdırıram? Məlum məsələ, 2 inkişaf sahəsinə aid olan bacarıqların əlaqələndirilməsi şaquli inteqrasiyadır. Qeyd olunan standartların əlaqələndirilməsi, deməli şaquli inteqrasiyanın reallaşdırılmasıdır. Belə əziz müəllimlər, ümid edirəm ki, hər biriniz üçün faydalı olacaq.